Ukrayna böhranı uzun müddətdir ki, gündəmi zəbt edib. Joe Biden prezident seçildikdən sonra bir araya gəlməkdə çətinlik çəkən Amerika Birləşmiş Ştatları və Rusiya nümayəndələri sırf bu məsələyə görə dəfələrlə görüşüblər. Ancaq bu təmaslar effektiv nəticələrlə yadda qalmadı. Tərəflər bir-birini gah müharibə, gah da ağır sanksiyalarla hədələyir. Görəsən, niyə Ukrayna super güclər üçün bu qədər önəmlidir? Bir neçə dəfə Rusiya Ukrayna məsələsini eskalasiya edəcəyini bəhanə edərək qərbi onunla danışmaları məcbur elədi. Putin Rusiyası təhdidin şantajın dozasını daha da artırdı və açıq şəkildə ultimatum verdilər bütün Avropaya və dünyaya ki, ya NATO Amerika Avropadan bütün ordularını çəkir və daha NATO-nun genişlənməyəcəyini söz verir ya da ki, Rusiya müharibə edəcək. Rusiya həm Ukrayna sərhədlərində, öz ərazisindən, həm Belarus ərazisindən çox böyük texnika və ordu yığıb. İndi isə Rusiya məcburdur ki, ya müharibəni başlasın, yenə də davam elətdirsin, ya da ki, hansısa şəkildə bu situasiyadan çıxsın. Sırf Ukraynanın ətrafında bu mübarizənin davam etməsi bununla bağlıdır. Çünki Rusiya ilkin hədəf kimi Ukraynanın və Gürcistan NATO-ya üzvlüyünü əsas səbəb göstərmişdi. Daha sonra ultimatumda və onun əhatə etdiyi ərazi genişləndirdi. İndi isə yenidən əvvəlki mövzuya qayıtmaq istəyir. Yenə ən azından Ukraynanın və Gürcistanın NATO-ya üzvlüyü olmayacağı ilə bağlı yazılı sənəd istəyir. Rusiya dəfələrlə bəyan edib ki, müharibədən söhbət gedə bilməz. Qərb mediası isə israrla iddia edir ki, silahlı qarşı durmaq qaçılmazdı. Amerika Birləşmiş Ştatları Rusiyanın tələblərini qəbul etmədi və sanki bundan sonra rəsmi Moskva məqsədli şəkildə münaqişəyə cəlb edilir. Ötən gün Ukraynanın prezidenti Vladimir Zelenski də bildirdi ki, qərb mediası bu məsələyə qərəzli yanaşır. Hələ ki, müharibə təhlükəsi yoxdur. Münasibətlər heç də təqdim edildiyi kimi, qərb mətbuatında təqdim edildiyi kimi qədər gərgin deyil. Əslində, Amerika və qərb müttəfiqlərinin siyasi xadimlərinin, eləcə də mətbuatının təqdim etdiyi kimi Rusiya hər an Ukraynaya müdaxilə etmək nə həvəsində, nə də ona hazır deyil. Burada məsələ daha çox Amerika və onun qərb müttəfiqləri tərəfindən Rusiyanın növbəti dəfə çətin bir situasiyaya salınması, bir bataqlığa cəlb edilməsi və bununla da Rusiyaya qarşı kifayət qədər sərt ola biləcək sanksiyalar tətbiq etməklə Rusiya iqtisadiyyatına böyük bir zərbələr vurmaq və qlobal güc iddiasında olan Rusiyanın bu iddialarının qarşısını vaxtında almaq və onun regional bölgə gücü səviyyəsinə yendirilmək məqsədi daşıyır. Ekspertlər düşünür ki, dünyada yeni geosiyasi konturlar cızıldığı üçün mövcud gərginlik normaldır. Lakin proseslərin dünyanı hansı yönə aparacağı müəmmə olaraq qalır.